Salam, hörmətli izləyicilər. İnşallah ki, bu günləri aminlər, amin turşular və zülallar mövzusunun davamına baxırıq. 82-ci sualdan başlayırıq. Demək, burada bizə deyir ki, X, Y və Z maddələri verib, bunları müəyyən edin. X maddəsi deyir, həm natrium OH-la, həm H-xlorla isə reaksiya daxil olmur. Bu deməkdir ki, bu turşu xassəli olmalıdır ki, reaksiya bu şəkildə geçsin. Yalnız turşu xassəli olmalıdır. Yalnız turşu xassəli, yəni ki, D, B və A variantlarını sildikdən sonra C və Y variantları qalır. İkincisində isə deyir ki, Y maddəsi amfoter xassəli olsun. Həm turşu ilə, həm də əsasla reaksiya daxil olsun. Bu artıq amin turşulara aiddir. Y amin turşu olmalıdır. Burada da yalnız amin verir. Bu yalnız əsası xassəli olduğuna görə Y variantı da olmayacaq. Cavabımız elə C qalacaq. Sonda görürsünüz ki, əsası xassəli maddəni istəyir. Bu da ki, amindir. Növbəti sual 83. Demək, X maddəsi deyir ki, lakmusun rəngini dəyişmir. Lakmusun rəngini dəyişmirsə, bu deməkdir ki, mühit neytraldır. Yəni, amin turşudursa, aminlərin sayı turşu sayına bərabər, yəni ki, hidroksil qrupuna bərabər olmalıdır. X A variantında görürük ki, bəli, aminlər turşu qruplarına bərabərdir. B variantında da eynən belədir. Amma C variantında amindir. D variantında turşudur. Y variantında da X maddəsi turşudur. Onun üçün də variantlar silindi. Qalırıq A ilə B arasında. İndi baxa görə bizə Y deyir qırmızı rəng. Qırmızı nə deməkdir? Turş mühit deməkdir. Turş mühit deməkdirsə biz burada turşunu götürməliyik. Göydürsə əsası götürməliyik. Onun üçün də cavabımız elə A variantına uyğun gələcək. Çünki burada görürük ki, ikinci əsas mühitdir. Lakmusu göy rəngə boyamalı idi. Amma qırmızı yazıb üstünə Y. Onun üçün də B variantı da olmaz. 84 oxşar sualdır. X deyir ki, göy rəngli, yəni əsası xassəli, neytral, bu da ki, qırmızıdırsa turş. Yenə eyni formada hərəkət edəcək. Əsasi, neytral və turş. A variantında Y-ə baxırıq ki, görürük bu neytral deyil, turş xassəlidir. Y bizə neytral lazımdır. Birincisi də əsası xassəli lazımdır. B variantında da görürük ki, X turşu xassəlidir. C variantına keçək. Demək, orada birincisi əsası xassəli idi. Onun üçün də yenə burada turşu xassəlidir. D variantına baxıram, əsası xassəli, neytral və turşu. Tam cədvələ uyğun olaraq gəlir. Yəni, cavabımız D olacaq. Y-də də ki, birinci neytraldır. Orada isə birinci əsası xassəlini istəyirdi. Yenə bir dənə cədvəl əsas göz yazırıq. Bəli. 85-ci sual. Tetrapeptit üçün hansı ifadə doğrudur? Tetrapeptit, yəni 4 dənə amin turşunun bir-birinə birləşməsidir. Bunlar eyni də ola bilər, fərqli də ola bilər. Mən X, Y, Z və T yazıram. Amma bunlar dediyim kimi eyni də ola bilər. Molekulunda 4 peptid rabitə var. Doğru deyilləri istəyir. Bir doğru deyil deyə götürürük. Niyə? Çünki görürük ki, 3 peptid rabitə mövcuddur. 1 molunun tam hidrolizinə 3 mol su sərf olunur. Bu doğrudur. Çünki hər bir peptid rabitəyə 1 mol su sərf olunur. 2 doğrudur deyə götürmürük. 4 eyni və ya müxtəlif amin turşu qalığından ibarət ola bilər. Ola bilər ki, bu 3 ifadəsi də doğrudur. Yanlışlar istəyir. Onun üçün də cavabımız yalnız bir A variantına uyğun gəlir. Tripeptit üçün, tripeptitdəki 3 dənədir. Yəni, X, Y, Z yazaq. Ki, dediyimiz kimi, bunlar eyni də ola bilər. Tripeptit üçün hansı ifadə doğru deyil? Molekulunda 3 peptid rabitəsi var deyir. 2 peptid rabitəsi var. Elə bir doğru deyil. 1 molunun tam hidrolizinə 2 mol su lazımdır. Bəli. 2 dənə peptid. 3 eyni və ya müxtəlif quruslu ibarət ola bilər. Bunlar doğru olduğuna götürmürük. Yalnız bir yenə B variantına uyğun gəlir. 87. Birləşmə üçün hansı ifadə doğru deyil? Molekulunda bir asimetrik karbon atomu var. Asimetrik karbon atomlarına baxsaq,
Görürəm ki, bu asimetrikdir. Niyə? Çünki bir tərəfdən amin, bir tərəfdən turşu, bir tərəfdən də müxtəlif radikalla əhatə olunub. İndi bu karbona baxsam, yenə bu da asimetrikdir. Bir dənə tərəfdən OH, bir tərəfdən başqa bir funksional qrup, digər tərəfdən başqa bir funksional qrup, yox, 4 tərəfdən müxtəlif. Bir asimetrik karbon atomu verdirdi də digərlərinə heç baxmaya ehtiyac yoxdur. Yəni ki, bir zaten doğru deyil. Yəni iki dənə asimetrik tapdıq burada biz. Yalnız qələvlərlə qarşı təsirdə olur. Yalan danışır, çünki tərkibində amin qrup var. Amin qrup turşu ilə də reaksiya daxil olmasını təmin edəcək. 1 mol artıqlaması ilə götürülmüş natriumla reaksiyasından 1 mol natrium ilə burada bunları silim. 1 mol natrium ilə qarşı təsirindən 1,5 mol hidrogen ayrıla bilərmi? 1,5 mol hidrogen neçə hidrogen atomu deməkdir? 3 mol H atomu deməkdir. 3 mol H atomu deməkdir. Bu deməkdir ki, əvəz oluna biləcək hidrogenlərin sayı 3 dənə olmalıdır. Baxıram, görürəm, 1 dənə əvəz oluna bilər, 2 dənə əvəz oluna bilər, 3 dənə əvəz oluna bilər. Demək, 3 də doğrudur. Onun üçün də cavabımız 1, 2, A variantına uyğun gələcək. Birləşməsi üçün hansı ifadə doğrudur? Molekulunda 3 asimetrik karbon atomu var. Bu asimetrikdir. 4 tərəfdən müxtəlif radikalla əvəz olunub. Və həmçinin digərlərinə baxaq. Bu karbon atomu da asimetrikdir. Çünki 4 tərəfdən müxtəlif radikalla əvəz olunub. Buna da baxsam, bəli, bu da asimetrikdir. Çünki 4 tərəfdən müxtəlif radikalla əvəz olunmuşdur. Yəni, buna baxsam asimetrik deyil. Çünki 2 dənə hidrogen burada artıq işlərimizi görüyor. Bunun 3 asimetrik karbon atomu mövcuddur. Sonra, yəni ki, bir doğrudur. Optik aktivliyi var. Asimetrik karbon atomu olanların optik aktivliyi də olacaq. Həm sink, həm də natriumla reaksiya daxil ola bilər. Bəli, sink hidrogenlə aktivdir, natrium da hidrogenlə aktivdir. Hidrogeni sıxışdırıb çıxarda bilər. Deyil, bu 2 yanlışdır. Mən deyirəm, cavab çıxmış, 1, 2, 3 olmalıdır. Deyil yazıb. Amma optik aktivdir oxumuşam. Optik aktiv deyildir, optik aktivdir. Yəni 2-ni götürmərik, 3-ü götürərik. Cavabımız 1, 3. Ona görə biraz duruxdum. Baxıram, görürəm 1, 2, 3 cavab yoxdur. Demək ki, optik aktiv deyil yazıb ora. Doymuş alifatik monoamin, doymuş 2 atomlu spirt. Hər ikisində eyni sayda karbon atomları var deyir. Demək, burada doymuş alifatik monoamin üçün yazanda ümumi formul CnH2n plus 3n kimi yazsam, buranın emeri 14, n plus 17 çıxacaq. Doymuş 2 atomlu spirt üçün yazsam, CnH2n OH2 yazarıq belə. Bu da ki 14, n plus 34 eləyər. Buranı m qəbul eləyərəmsə, avtomatik olaraq bura m plus 17 olacaq. Çünki 34, 17-dən 17 vahid çoxdur. Bu da C variantına uyğun gələcək. Hansı ifadənin mənası, hansı sinif maddələr adi şərəitdə bərkdir? Xlor türküsü ilə duz əmələ gətirir, suda yaxşı. Xlor türküsü ilə duz əmələ gətirir, aminlərdir, adi şərəitdə bərkdir. Aminlər olur, suda yaxşı həll olur, aminlər suda elə yaxşı həll olur. Amma amin turşular da adi şərəitdə bərk olub, suda yaxşı həll olur. Aminlərin bəzi nümayəndələri qaz ola bilir. Onun üçün də cavabımız Y variantına uyğun gələcək. Hansı maddələr adi şərəitdə bərkdir? Natrium hidroksidlə duz əmələ gətirir, suda yaxşı həll olur. Bu da yenə amin turşulara aiddir. B variantına uyğun gələcək. Maddələr doymuş alifatik monoamin, molekulunda karbon atomları sayı N, molyar kütləsi M, doymuş alifatik aldehid. Bunun üçün də bayaqki qayda üzrə yazarıq. Doymuş alifatik monoamin, yenə CnH2n plus 3n eləyər 14, n plus 17. Bir də ki, alifatik monoamin CnH2n odur. 14, n plus 16-dır. Əgər bura m-dirsə, burada m-1 edəcək.
17, 16 bir vahid fərqi var. 14 enlər zaten eynidir. N-1 olacaq cavabımız. Yəni bu da B variantına uyğun gələr. %93. CH3 COH üzərinə xlor gəldikdə alfa karbon atomunu əvəz etmə baş verdi. Burada CH2 xlor gələcək. Bunun üzərinə amoniak gəldiyimiz zaman 2 mol. Burada NH2 amin alınacaq belə. Aminlərin də bir-biri ilə birləşməsi dipeptit yaradacaq. Dipeptit yaradacaq. Molekulda 2 peptit rabitəsi olacaq. Yalan danışır. 2 dənə birləşibsə, yəni Y birləşibsə, bir dənə peptit rabitə var. Dipeptitdir, bir doğru. Molekulda 2 peptit rabitə var, yalan danışır. Alfa-alaninin 2 molekulunun qarşı təsirində bu alfa-alanin deyil, glisindir. Yəni bu maddə glisindir. Onun üçün də yalnız bir cavabımıza uyğun gələcək. X, Y, Z maddələridir. Suda məhlul lakmus rəngini göy rəngə boyuyur. Əsası xassəli və bromlu suyu rəngsizləşdirməsi rəngsizləşdirmir, yəni doymuş birləşmədir. Qırmızı bu turş xassəlidir. İkincisi də dəyişmir, bu neytraldır, amma bromlu suyu da rəngsizləşdirir deyir. Baxaq cavablarımıza. Demək, birincisi əsası xassəli oldu. Bəli, əsası turş, neytral. Demək, əsası xassəlidir, bromlu suyu rəngsizləşdirmir. Neytraldır, amma bizə turş lazım idi. A variantı getdi. Əsası xassəlidir, neytraldır. Getdi. Demək, bu ümumiyyətlə mühit göstərmir. Əsası xassəlidir, turşu xassəlidir. Bromlu suyu rəngsizləşdirməsi bromlu suyu rəngsizləşdirmir. Onun üçün də D variantı getdi. Əsası xassəlidir, bromlu suyu rəngsizləşdirmir. Turş xassəlidir, bromlu suyu rəngsizləşdirmir. Amfoter nədir bu? Bu mühit göstərmir amin olmasına baxmayaraq. Biz bilirik aromatik karbohidrogenlər lakmusa təsir etmirdi. Və həmçinin də ki, bromlu suyu rəngsizləşdirir. Cavabımız elə Y variantı qalacaq. 95. H-xlorla reaksiya daxil olması və natrium OH-la reaksiya daxil olmasına görə yenə bayaqki sualdan oxşardır. Yəni, burada natrium OH-la reaksiya daxil olmur. H-xlorla daxil olursa, xəssə olaraq əsası xəssə olmalıdır. İkincisi, turş xəssəli olmalıdır ki, əsasına reaksiya geçsin. Üçüncüsü də amfoter olsun. İndi baxaq görək. X, bu, bəli, mühit göstərməsə də, amma əsası xəssəlidir. İkincisi, Y amfoter xəssəlidir. Çünki tərkibində həm amin, həm də turşu qrupu var deyə A variantı getdi. Bizə lazım idi, yalnız turşu xəssəli olsun. İndi B variantına baxıram, həm amin, həm turşu. Bu, həm amfoter oldu. Bu turşu xəssəlidir. Turşu C variantı getdi. Bizə lazım idi, əsası xəssəli olsun. D variantına baxıram, amin, əsası xəssəli, Y, turşu xəssəli. Z-dəki amfoter xəssəlidir. Onun üçün də cavabımız D variantına uyğun gəlir. Burada da dəyişmir, yəni ki, neytral olanları istəyir bizdən. Bir gedir dəyişmirə, çünki amin qrupların sayı turşu qrupların sayına bərabərdir. Yəni, 1-ə X gedir. Yəni, X-ə 1 gedir və yaxud da belə yazaq. Ki, elə bizdən elə istəyir. Sonra Y-ə baxaq görək nə gedəcək. Bu, turşu xəssəlidir. Çünki 2 dənə turşu, həm də bir dənə əsas var. Amfoter xəssəlidir. Prosto ki, mühit turşudur. Qırmızı rəngə boyayacaq. Buradakı 2 gedəcək elə Y-ə. Burada əsası xəssə deyəndə, yəni mühit əsası göstərəcək. Və 3-də gedir. Buraya elə cavabımız 1, 2, 3 ardıcıllığı ilə C variantına uyğun gəlir. Hansı reaksiyada amfoter xəssəli maddələr alınır? Amfoter xəssəli maddələr amin turşulardır, yəni. Harada amin turşu alına bilər? D variantına baxsaq, burada glisin alınır. Yəni CH2, NH2, COOH, bir 2 mol götürdüyünə görə NH4 xlor şəklində ayrılacaq belə.
Amfoter xəstə maddə alınır, yenə eyni su aldı. Sadəcə burada hidrogenlə təsir elədikdə amfoter deyir. Y variantı. Yenə bayaqki sualla oxşardı. Əsasını az qala götürürdük. Bəli. Qurğuşun kükürdü təyin edir. Qara rəngli çöküntü verir. Hansı element və elementləri təyin etmək olar? Dediyimiz kimi qurğuşun yalnız kükürdü təyin edir. Onun üçün də cavabımız yalnız 3B variantı. 1 mol tripeptidin əmələ gəlməsi zaman neçə mol su ayrılar? Tripeptiddirsə, belə deyək də, X, Y, Z. Neçə dənə burada peptid rabitə var? 2 dənə peptid rabitə var. 2 dənə peptid rabitə varsa 2 mol su. Peptid rabitələrin sayı ilə suyun sayına bərabərdir. Burada da tam hidroliz, yəni əksidir. Yenə 2 olacaq. Hidrolizinə də belə. Hansı maddələr amin qrup yoxdur? Anilin, amin benzoldur. Bir də var. Nitrogliserin. Bu efirdir və tərkibində nitro birləşmələrdir. NO2 qrupları var. Onun üçün də 2-ni götürərik. Formaldehid, HCOH. Yəni, bunun tərkibində də gördüyümüz kimi yoxdur. Alanindəki amin turşudur. Onun üçün də aminlərin tərkibində, amin turşuların tərkibində NH2 qrupu olacaq. 2-4 cavabımız A variantına uyğun gəlir. 103. Aminlərin sayı turşu qruplarının sayına bərabərcə mühit neytraldır. Bənövşəyi rəngdə və yaxud da dəyişmir. NH2 COH-dan böyükdürsə, turş mühit rəngi, əsası mühit rəngi olacaq göy. NH2 COH-dan kiçikdirsə, bura göy. Qırmızı. Qırmızı. Dəyişmir göy, qırmızı. Dəyişmir göy, qırmızı. C variantına uyğun gəlir. Zülal, natrium OH və mis əlavə etdiyimiz zaman demək, bu əsasən peptid rabitələrinin sayını təyin edir, bənövşəyi olmalıdır. Nitrat sarı, burada da qara. Cavabımızı uyğunlaşdıraq. Qırmızı bənövşəyi, sarı, qara. Y variantına uyğun gəldi. Hansı mərhələdə alınan üzüm maddələr lakmusu qızardır? Hansı mərhələdə alınan üzüm maddələr lakmusu qızardır? Gərək ki, turşu alınsın. CH3 OH-ın üzərinə CO gələndə CH3 COOH alınır. Yəni, X maddəmiz budur. Yəni, turşudur. Lakmusu qızardacaq. Bunun üzərinə xlor gəldiyimiz zaman burada CH2 xlor alınır. Y maddəmiz də yenə turşudur. Və lakmusu yenə qızardacaq. Burada üzərinə amin gəldikdə burada NH2 qrupu gəlinir. Artıq NH2 COH-a bərabər olduğuna görə mühit neytraldır. Demək, hansı mərhələdə alınan üzüm maddələr? Birinci və ikinci mərhələdə alınan üzüm maddələr lakmusun rəngini qızardacaq. Bu da ki, C variantına 105-də uyğun gəlir. 106. Dəyişmir, oxşar sualdır. Dəyişməyəndə yalnız 3 olacaq. Yəni, yuxarıdakı ilə eyni reaksiyalardır. Y variantına uyğun gəlir. X mol glisin alınır. Y plus 3H2. 3 dənə H2O varsa, burada demək 4 dənə glisin birləşib. Hardan bilirik? Çünki peptid rabitələrin sayı, misal üçün də deyək, glisindir. Glisin 2 ilə işarə eləyək. Glisin, glisin, glisin və glisin. Peptid rabitələrin sayı 3 dənədir. Peptid rabitələrin sayı 3 dənə olundu. 3 dənə də su ayrılmalıdır. Və bu deməkdir ki, 4 dənə glisin bir-biri ilə birləşib. 4 dənə glisin X-in qiyməti 4 olacaq. Cavabımız ya B-dir, ya Y-dir. Bundan qalandakı M-ə baxırıq. Yəni, 4-ü vururuq 75-ə. Eləyəcək 300. Bundan da çıxmalıyıq 54. 54 çıxanda da 246 qalır. Cavabımız B variantına uyğun gəlir. 54 suyun kütləsi çıxır, axı buradan azalmalıdır o qədər. İndi burada bizə nə deyir? Deyir ki, X-in məhlulu və Y-in məhlulu zülala əlavə etmişik. Məhlul ardıcı olaraq qaba əlavə etdikdə zülal qırmızı bənövşəyi rəngə boyanmışdırsa, demək bu mislə natrium OH məhluludur. Yəni ki, natrium OH və mis A, B,
və Y variantları olmayacaq. Cavab ya C-dir, ya D-dir. Və bu peptid rabitənin təyinidir. Onun üçün də cavabımız C variantına uyğun gəlir. Kükürt qurğuşundan təyin olunur. Yəni qurğuşun 2 asetatla qaralmalıdır onda. Qara çöküntü alınır deyir. Qara çöküntü alınırsa qurğuşun 2 asetatla natrium hidroksid və kükürdün təyini cavab A variantına uyğun gələcək. 109-da 110-a qədər baxaq. Demək, amin turşu X, nisbi molekul kütləsi A, əmələ gətirdiyi polipeptiddə peptid rabitələrin sayı 3. Peptid rabitələrin sayı nisbi molekul kütləsi A-dır amin turşunun. Əmələ gətirdiyi polipeptid rabitəsinin sayı da ki 3-dürsə, belə deyək də X-dir. X 3 bizə nə deyir? 3 dənə peptid rabitələrin sayı 3 dənədir. Burada hal-hazırda 2 dənə peptid rabitə görürəm. 3 dənə olanda neçə dənə amin turşu bir-biri ilə birləşdi? 4 dənə. Bunlar peptid rabitələr deyir 3 dənə olsun. 3 dənə elədik. 3 dənə eləyəndə 4 dənə amin turşu olur. Bunların hər birinin kütləsi A və A idi. Onda bizim kütləmiz ümumilikdə normalda 4A çıxılsın. Suda ayrılır axı burada. Yəni burada suda ayrılmalıdır. Peptid rabitələrin sayı qədər 3 mol. Bu da ki A-ların qiymətini, yəni ki 4 dənə A X-ə aid edirsə, bunlardan da ki 3 dənə çıxmalıyıq. 3 dənə suyu, yəni 3, 8, 54 qram da su çıxarır. 4 A minus 54, bu da ki variant C-yə uyğun gələcək. İnşallah ki, davamında da gələn videolarımızda baxarıq. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarımızda görüşənədək Allah amanında.